Al kimi. Şirin kıza bana evet, göre. Şirin olmadığı şahsını biliyorum. Babama pür rengi çay. Bəziləri rayon adı gələndə elə danışır ki, düşünürsən ki, rayon cəmaatı buna nə edib? Bu sözləri müğənni Şəbnəm Tovuzlu bildirib. Sənətçi rayonda yaşayanlara lağ edənlərə cavab verib. Rayonda olan saflıq, hüzur, rahatlıq, sağlamlıq nəyə desən deyər. Qurban olum vətənimin bütün rayonlarına. Bəli, rayon kənd qızıyam, bununla qürur duyuram.